Herkese selam, kanalıma ve yeni bir vloguma hoş geldiniz. Necesiz kızlar, nece gidir işiniz, gücünüz, hayatınız, canınız, başınız. İnşallah ki her şey kaydasında var. Məni soruşsanız, mən bugün iki vəziyyətdəyəm kızlar. Həm çox sevinçliyəm, niyə? Çünki bugün qış hazırlığı edirik və qış hazırlıqlarını nə qədər çox sevdiyimi bilirsiniz. Həm də ki, bugün biraz əsəbləşmişəm kızlar. Hansı ki, elə bunu da deyim buradan. Hansı ki, bir dəfə bir xanım mənə yazmışdı ki, bir xanım izləyici mənə yazmışdı ki, ay bacı, nə yaxşı yoldaşım belə aparır, gətirir, belə alış-verişi falan. Yəni, belə necə deyim alış-veriş, yəni bu bazar alış-verişi. Qızlar, inanın ki, sizin yoldaşlarınız necədirsə, mənim yoldaşım da o cürdür. Yəni, bir yerə gedəndə biz tələsik gedirik, qaça-qaça gedirik, qaça-qaça gəlirik, bəzən dalaşa-dalaşa gedirik, bəzən savaşa-savaşa gəlirik. Nəyəsə, yəni o gedib gələnə qədər nə hadisələr baş verir, bir göydəki Allah bilir, bir də mən bilirəm. Yəni, ona görə demək istədiyim odur ki, oradan baxılanda hə, yaxşıdır, yoldaşı aparır, gətirir. İnanın ki, öz yoldaşınız necədirsə, düşünürəm ki, bütün kişilər elədir, bütün kişilər qadınla heç bir yerə getməyi sevmir. Nə salona, nə bəzəyə, hər dəfə də biz bir yerə gedib evə qayıdanda dediyi söz olur ki, mən bir də sənlə heç bir yerə getməyəcəm. Və maraqlısı da odur ki, əgər mənlə heç bir yerə getməyəcəksənsə, qoy mən özüm gedim. Nə məni tək qoymur, nə də aparıb, evə gətirib çıxardana qədər də başlayır ki, özünə söz verir ki, fisiyodayı qutardıq, heç bir yerə getmirik. Amma getmək də məcburiyyətindəyik. Ya mən bunu gedib özüm almalıyam, sən də məni qoymursansa almağa, onda məcbursan özün aparasın. İndi özün də aparırsan, düzdür, deyinə-deyinə gedirik, dalaşa-dalaşa gəlirik, barışa-barışa savaş. Yəni, hər cür vəziyyət alınır, neysə ki, yenə də gəlib bir ortaq məxrəcə çıxırıq. Bunlar da olmalıdır da, indi olmasa da alınmır. Nəysə qızlar, ona görə bugün biraz əsəbləşim. Olsa hər dəfə eyni vəziyyəti yaşayırıq. Amma təbii ki, mən bunları sizə bildirmirəm. Çünki bunu bildirsəm nə olacaq, bildirməsəm nə olacaq. Amma vəziyyət budur. Yəni biz də sizin kimi, çox xanımlar kimi, məncə bütün ailələrdə belədir, çox xanımlar kimi biz də hər yerə belə bomba ata-ata gedib, bomba ata-ata gəlirik bir-birimizə. Nəysə, İndi ona görə də əsəbi qoyuram bir kənara da yetərincə onunla bayaqdan danışıram öz-özümə. Yoldaşım gəldi, məni evə qoydu, çıxdı, getdi işə. O gedəndən sonra onun arxasınca qəşəng-qəşəng danışdım, elədim. İndi keçirik işimizə qızlar. Deməli, nə almışam? Burada biraz marketdən aldığımız produktlar var. Biraz da bazardan aldıqlarımız var. İndi mən sizə bunları göstərəcəm. Bəziləri kilo ilədir deyə onları belə paketdən çıxarda bilmirəm. Belə salafan kulok səsləri gəlsə, üzürlü sayım. Mən də sevmirəm o kulok səslərini. Amma niyə belə şeylərdir, məcburam belə göstərəm. Qızlar, demək, bugün hazırlamaq istəyirəm. Əslində, mən gül kələmi üçün birinci getmişdim, qızlar, əslində. Bibərlə gül kələmi üçün. Amma gül kələminin, demək, sezonu sentyabr ayı imiş. Və mən onu iniş il hazırlamışdım, turşusunu. O qədər möhtəşəm, o qədər dadlı. Getdim ki, bu yılda hazırlayam. Amma mövsümü hələ sentyabrdadır, ona görə də inşallah sentyabrda gül kələmi hazırlayan, gül kələmi alanda onu necə turşuya qoyuram, sizlərlə bölüşəcəm qızlar, sadəcə möhtəşəm olur, o qədər ləzzətli bir turşu olur. Öz də bu ildə gedəndə dedim ki, çox alaram. Satıcı dedi ki, mövsüm sentyabrdadır, indi bir-iki yerdən tapa bilərsiniz, amma yəni daha baha. Amma mən də elə bir-iki dənə istəmirdim də, heç olmasa bir 10 dənə, 15 dənə istəyirdim ki, 5-6 banka çıxsın da. Nəyəsə ki, qızlar, demək, aldıq biber. Gül kələmi qaldı sentyabra. Biber aldıq, bu bolqar biberləri. Bunun biz sizlə indi konservasını hazırlayacaq. Qızlar, bunu kanalımda mən bir dəfə paylaşmışam. Öz də bazarçıların bəziləri o qədər əsəblərimi pozular. İmkan vermirlər ki, seçəsəm. İndi bunu qoymadı da seçəm. Amma bunu gəlib tapana qədər hamısı zay günündə idi. Gəldim, gördük ki, bu satan adamda biberlər normaldır. Nəyəsə, qoymadı seçəm, da məcbur qaldıq, aldıq. Niyə? Çünki başqa bu yerə gəlib çıxana qədər normalı yox idi. O da mənə qoyduğuna baxın. Nəyəsə, indi demək, biz sizlə hazırlayacaq bolqar biberinin konservasını. Qızlar, bu kapya biberi gedir Türkiyədə və türklər buna biber turşusu deyir, yağlı turşu.
Yağlı sirkəli turşu deyir. Yani bu və Türk mətbəxinə aid bir belə deyim də yemək sayılır da. Ümumilikdə bir yemək gedir də bu da. Ancaq bizdə konservada deyirik və biber salatı da deyirik. Ona görə də kanalımda hazırlanması var. Video şəklində daimi izləyicilərim, baxan izləyicilərim bilir. Bugün də necə hazırlayacağım, sizlərlə detallıqla bölüşəcəm qızlar. Ona görə də işinizi, gücünüzün rahat vaxtında oturub baxın ki, yəni dediyim hər bir şeyi rahat rahat baxa biləsiniz. Demək 3 kilo biber aldıq qızlar. Daha sonra hələ mənim keçən il lap çox pişirmişdim. Keçən ildən bir bankada biberim qalıb. Daha sonra zoğal aldıq. Biberin kilosunu 1 manata aldıq. Çöldə var idi 60 qəpiyə, amma dediyim kimi çox belə bərbat haldaydı, belə sivilcə halda deyil idi. Bunun kilosunu 1 manata aldıq. Daha sonra qızlar burada aldıq zoğal. Bunun da kilosunu aldıq. Demək 1 manat 80 qəpiyə. 1 manat 80 qəpiyə. Aha. Kilosunu 1 manat 80 qəpiyə aldıq. Daha sonra nə aldıq burada? Aha. Daha sonra qızlar aldıq. Demək belə ya 60 qəpiy idi ya 70 qəpiy idi belə götürdük gavalı. Bunu yemək üçün almışıq bu gavalları. Daha sonra üzüm aldıq. Üzüm də deyəsən 2 manat idi kilosu. 2 manata da. Amma onu deyim ki, 1 kilo həqiqətən heç nə eləmir. Bütün meyvələrə aiddir. Misal üçün 1 manat 1 kilo şəftalı alarsan 2-3 dənə qoyur. Bir də baxsan o 1 kilo tamamlandı. Belə şirin üzümlər aldıq yemək üçün. Bunun da kilosu 2 manat idi. Daha sonra kilosu 3 manata olan şəftalidən aldıq 1 kilo. Qızlar, hər qiymətə var idi. Hər qiymətə, yəni ki, ucuzdan bahaya qədər, normala qədər, yəni 1 manat 50 qəpiyə də var idi, 1 manat 80 qəpiyə də, 2 manata da, 3 manata da. Yəni hər qiymətə var idi. Kilosu 3 manat idi bunun. Daha sonra bunu da dedim. Daha sonra iceberg götürdük qızlar. Çünki bugün salat hazırlayacağım inşallah. Bu paket səslərini heç sevmirəm. Gördüyünüz kimi bunları bu tərəvəzləri, meyvələri bunları Vasmoydan aldıq qızlar, bazardan. Telefondan çıxardım. 2 dənə belə iceberg aldıq. Kilosu 3 manat deyəsən 50 qəpik idi. 2 dənə götürdük. Bugün inşallah Sezar hazırlamaq istəyirəm. Allahın köməkliyi ilə. Necə, o yetər ki, necə vərdiş eləmişəm. Artıq Sezara da o cür vərdiş eləmişəm. Allah haqqımızı xeyir eləsin. Daha sonra demək biber konservam üçün demək petruşka götürdüm qızlar. Amma bazardakı petruşka göyərtiləri heç sevmədim. Çünki dəstəsini çox az qoyurlar. Halbuki marketlərdə daha iri dəstələr olur. Nəysə, bunun da birini 20 qəpiyə aldıq qızlar. Daha sonra nə aldım? Sizə nə göstərim? Sizə nə göstərəcəm? Nə? Bilmirəm, sevənləriniz var mı, yox mu? Boranı. Boranı, qızlar. Mən boranı çox sevirəm. Yoldaşım elə çox sevmir, amma mən boranı çox sevirəm və həqiqətən də ən bəxtəvər insanlar məncə faydalı tərəvəzləri, meyvələri, qidaları yeyən insanlardır. Məndə elə o çox elə bəxtəvərçilik yoxdur. Elə siz deyən bütün necə deyim də faydalı şeyləri hələ yeyə bilmirəm. Amma mən boranı sevirəm qızlar. Çox dadlı olur. Kilosu 1 manat idi. Elə bunun birinə də 1 manat verdik. İnşallah bunu bişirəndə sizlərlə bölüşərəm. Daha sonra kilosu 3 manatdan sarımsaq aldıq qızlar. Belə yarım kilo. Nə qaldı? Aha. Sonra çörək götürdük. Sezar üçün. Yəni, kimi, ümumiyyətlə, Sezar salatı elədi ki, kimin evində nə varsa, misal üçün, mən çeri domates almadım. Niyə? Çünki evdə var idi. Dünən mamam gəlmişdi bizə. Sağ olsun, 3-4 kilo pomidoru da götürüb gəlib. Dedim, bu qədər pomidoru kim yiyəcək ki bizdə? Ona görə də pomidor almağa ehtiyac olmadı qızlar. Dediyim kimi, kimin evində nə varsa, Sezar salatı hazırlamaq üçün ondan istifadə edə bilər. Evdə normal çörəyiniz varsa, normal çörəkdən istifadə edə bilərsiniz. Mən belə çörəklər mənə daha rahat gəlir. Daha sonra qızlar özümə Rexona aldım. Garnierin Rexonasını götürdüm. Çünki qızlar mən indi
mən elə bil ki, indiki reksiyonam ox yazılmışdı üstündə, ox olardı yəqin ki, böyük ehtimal. Onun, belə deyim, hər şey yaxşıydı, amma kütləsi az idi, içində çox az idi. Amma ondan qabaq mən Garnier'i istifadə edirdim. İnanın ki, neçə müddət istifadə elədim və burada həm rənglilər üçün, həm qara üçün, həm də ki, ağlar üçün, demək, hər biri üçün var. Qoxusuna baxa. Təravətli də iyi var. Aha. Bunu da səhv etmirəmsə qızlar, çək bilmirəm, burdadır, burda deyil. 5 manat neçə qəpik olmalı idi? Bunu biz aldıq Walmart'dan. Amma mən bunun initial almışdım qızlar. Onu deyəsən biz almışdıq rahatdan. Onun elə bil həcmi daha böyük idi. Daha sonra qapaq götürdük qızlar. Burada 20 dənə rezba maşınkayla olan qapaqdan var. Bunu da biz aldıq 20-sinə 2 manat verdi. Bir dənəsi 10 qəpik idi. Amma 7 qəpik də olan var idi. Amma məsləhətim odur ki, belə qapaqlarda qızlar ən bahalı, ümumiyyətlə qapaq alanda düzdür. Maddi baxımdan imkan olmalıdır ki, alasan. Amma ən azından qış hazırlığı görülən zaman yaxşısını almaq lazımdır ki, çünki təsəvvür edin ki, 20 qəpik qapaqdırsa, 2 manat, 3 manat meyvəsinə veririk, şəkərinə veririk, pızoğuna veririk. Yəni, yaxşı qalması üçün qapağın keyfiyyəti çox önəmlidir. Bu qapaqlarda çox gözəl qapaqlardır. Keçən ildə istifadə etmişəm. Bunun da demək 20-sinə qızlar verdik. Qoyduram, görəsən fərqli qoydu rənglərini biraz. 2 rəng qoyub. Demək, bunun 20-sinə verdik 2 manat. İçində 4-5 dənə, 4 dənəsi belə biraz tünddür. Orada heç ona fikir verməmişəm. Bilsəydim, qoymazdım. Çünki hamısı eyni olmasını istəyirdim. Nəysə, daha sonra toyuq filesi götürdük qızlar. Bunu da Caesar salatı üçün. Burada aləmuşu qarışıb bir-birinə. Daha sonra pendir götürdük. Bu da Caesar üçün. Daha sonra belə bir yağ götürdüm. Mən bu yağdan istifadə edirəm. Düzdür, bu xalis kərə yağı deyil. Amma pis yağ deyil qızlar. Şirniyyatlarda rahat-rahat istifadə edə bilərsiniz. Kulinarka. Daha sonra son olaraq da mən yağ un olaraq karmindən istifadə edirəm. Amma Walmart'da karmin yox idi. Ona görə də bismakla doymaq arasında qaldım qızlar. Hansını alım, hansını alım. Mən də bismak götürdüm. Daha sonra bir də demək, 3 kilo zoğaldı. 2 kilo yarım da şəkər aldım. Niyə 2 kilo yarım aldıq qızlar? Çünki zoğalın təmizlənməyi də var. Yəni təmizlənən zaman nisbətən çəkisi azalacaq. Belə. Gördüyünüz kimi bu mənim deyəndə bizim daha doğrusu yoldaşımın bugün yoldaşımla belə savaşa-savaşa, döyüşə-döyüşə gedib alıb gətirdiyimiz alış-verişimizdir. İndi mən bunları lazımlıları yerinə yerləşdirəcəm. Və daha sonra keçəcəyik işimizə inşallah. Bugün fikrimdə nələr eləmək istəyirəm qızlar. İnşallah hamısını da çəkib sizlərlə bölüşəcəm. Bəzi yerlər olar ki, işim çox olar, ona görə çəkə bilməyim. Demək, Caesar salatı hazırlamaq istəyirəm bugün. Biber konservası hazırlamaq istəyirəm. Yağlı, sirkəli biber konservası çox ləzzətli olur. Daha sonra hazırlamaq istəyirəm. Demək, zoğal variniyası. Bir də inşallah qızlar ölməsəm, sağ qalsam, piçeniyə hazırlamaq istəyirəm. Belə. İndi keçək işimizə. Qızlar, demək ki, mən alış-verişimi yerinə yığmaq istəyəndə baxdım ki, mənim Caesar sosum yox imiş. Mən deyilə bilərəm ki, qalıb marketdə. Sən demə, burada paketlərin altında qalıbmış. Bir dənə də Caesar sosu götürdük. Mən keçən dəfə də salatda dedim ki, hansı ki bizim süfrənin Caesar sosunu göstərdim. Dedim, qızlar, bunu qətiyyən almayın. Baxın, bu qablaşdırmada olan Caesar soslarından alın. Birini də göstərim sizə. Burada biraz qalmışdı. Baxın, qızlar, bu cür qablaşdırmada olan Caesar soslarından alın, çox gözəl olur. Bizim tarlanı qətiyyən almayın. Bir dənə də Caesar sosu götürdük. Bu səhv etmirəmsə 1 manat 50 qəpik idi bu olmaqda. Bir dənə də ramaşka simetanı götürdük.
Çünkü dediğim gibi bununla inşallah çatdırsam, çox yorulmasam. Mən hazırlamaq istəyirəm piçeniyəm. Bilmiyorum neyin şeydi, belə qırıntısıdır. Bir de əlimə ləkələr salır. Burada da indi sizə bankalarımı göstərəcəm qızlar. Bugün çünki bildim ki işim çoxdur. Ona görə dünəndən bankalarımı yudum, hazırladım. Niyə? Çünki mən ağıllı qızam. Demək qızlar, dünən bildim ki bugün işim çoxdur. Vasmoya git, gəl. Ona görə özünüz də bilirsiniz ki, bu balon banka işində elə bankaların yuyulmağı bir başqa istoriyadır. Nə qədər vaxt zaman aparır, həm də yorucu işdir. Dünən gecə yudum qəşəng, təmiz bir maçalka götürdüm, heç istifadə etmədim. Qəşəng hamısını paraşokladım. İndi desəz burada çoxdur. Niyə çoxdur? Çünki mən gül kələmini nəzərə tutmuşdum qızlar, çox hazırlamaq istəyirdim. Ona görə də bankalarda çox yudum ki, gül kələmini daha sonra biberi hazırlamağa. Hesabda zoğal yox idi. Biberlə gül kələmi idi. Ancaq gül kələmini ala bilmədiyimiz üçün dedim ki, zoğal sonraya qalmasın. Yəni, zoğalı sonraya saxlayacaqdım. Amma bu dəfə aldım. İnşallah bugün bankalarda nə istifadə etsəm edəcəm. Qalanını da saxlayacağım. Çünki hələ qış hazırlıqlarımız bitməyib. Allah hər birimizin qazancını bol eləsin. Yoldaşını canını sağ eləsin. Nə qədər danışsalar da, nə qədər deyinsələr də onlar qazanıb gətirir. Ona görə də bizə də susmaq düşür. Neyniyyətdə onlar qazanıb gətirirsə, biz də onları yola verməliyik, dözməliyik. Başqa əlacımız yoxdur. Neyniyə bilərik ki? Neysə, indi gördüyünüz kimi qızlar, qəşəng balonlarım hazırdır. Bu mənim üçün böyük bir ağır bir yükdür. İndi keçəcəm zoğallarımı təmizləməyə. Daha sonra yuyub başlayacağım zoğalı bişməyə qoymağa. Onu da sizlərlə göstərəcəm. Çox, ümumiyyətlə demək olar ki, varinalarımı çoxun eyni qayda ilə, eyni üsulla hazırlayıram. Elə zoğalı da eyni hazırlayacağım. Aha, demək qızlar, ilk öncə başlamaq istəyirəm zoğalımla. Başlamamışdan qabaq da onu deyim ki, mən sizə demişdim də, mənim mamam mənə qəşən öz böyük ləyənini mənə vermişdi. Ancaq indi o ləyən yoxdur. İnşallah artıq bu il da idarə elədim. İnşallah gələn ilə qədər mütləq pulumu yığıb özümə bir qəşəng həm belə materiallı, keyfiyyəti yaxşı olan, həm də iri tutumlu bir ləyən almalıyam. Çünki görürsünüz də, mən az hazırlamıram. Ona görə də çox hazırlamaq üçün də yer də geniş olmalıyam. Hissə-hissə etməliyəm. Onda da düzdür, tez bişir, amma nisbətən yorur adamı. Bir dəfəni etmək daha rahatdır. Ona görə də inşallah ki, bu il artıq gecdir, keçdi, qutardı. Bu ili bitər, yola verdim. İnşallah gələn ilə qədər mütləq ləyən alacağım qızlar. İndi gördüyünüz kimi, amma ləyəni mamam verməmişə, yəni verəndə o ləyənlə edirdim. Çox da rahat olurdu. Yəni neçə kilo istəyirsən tuturdu. İndi qaldım belə. Nəysə bu il bitər, idarə elədim. Gördüyünüz kimi bu yekə qazanımdan edəcəm. Burada təmizlədim qızlar. Demək olar ki, bir ovuc itkiyə getdi. Və məsləhətim nədir qızlar? Demək olar ki, hər bir meyvə, hər bir tərəvəz, hər birindən belə deyim də, bazarda hər qiymətə var. Ancaq məsləhət budur ki, mən şəxsən o cür edirəm və o cür də belə deyim, geri düşmürəm. Tutalım ki, 5 kilo, tutalım ki, 1 manatlıq soğalda var, 2 manatlıq soğalda var. 1 manatlıq soğaldan getdiyi 5 kilo aldıq, gətiririk evə, onu təmizləyirik və ortada nə qalır? 3 kilo, 4 kilo yarım, yəni ən azından bir neçə kilosu itkiyə gedir. Amma 2 manatlıq soğaldan 3 kilo alanda sadəcə 10 dənə, 5 dənə ovuc belə itkiyə gedir. Mən bunu çox variniyalarımda görmüşəm. Həqiqətən də, baxın, biberi də, biber 60 qəpiyə biberlər var idi, nə vəziyyətdə. Yəni, ondan 10 kilo alsam, bəlkə 2 kilosu, 3 kilosu ancaq ortaya çıxar. Amma 1 manatlıq aldıq və düşünürəm ki, ondan heç itkiyə çıxan olmayacaq. İndi, qızlar, qəşəng yudum soğallarımı. Tökürəm. Dibində biraz su var. Ona görə baxmaq istəyirəm su nə qədərdir. Çox olsa çox su tökmək istəmirəm. Gördüyünüz kimi soğallarımı qəşəng tökürəm. Üstünə qızlar. Daha doğrusu pişirəcəyim qazan içərisində. Burada bir ovuc götürüləndə, yəni 2 kilo 800 qram, 900 qram demək
zoğal qaldı. Burada da 2 kilo yarım şəkərim var. İlə tökəcəm üzərinə və mən çox xanımlar qramaja qramaj edir. 3 kiloya 3 kilo o adətdən gəlib əvvəldən qızlar. Amma mən şəxsən çox vaxtı demək olar ki, bütün meyvələrimdən mən tam kilonu tökmürəm. Onu bilə-bilə tökmürəm ki, çünki nisbətən meyvədə də şirinlik olur və biraz az tökən zamanda hər şey qaydasında olur. Yəni 100 qram, nə bilim 200 qram belə az tökən zaman yaxşı da olur. Mən hər il eyni qayda ilə hazırlayıram. Bir də onu qeyd etmək istəyirəm ki, bəzən belə qış hazırlıqları falan belə şeylər paylaşanda xanımlar yazır ki, onu düzgün eləmədiniz, bunu düzgün eləmədiniz. Mən belə düşünürəm ki, hər bir xanımın özünün bildiyi bir şeylər var, hər bir xanımın öz təcrübəsi var. Və tutalım ki, mən 2 ildir, 3 ildir eyni qayda ilə edirəmsə, yaxşı da alınırsa, demək yaxşı alınır ki, mən eyni qayda ilə edirəm də, yaxşı alınmasa niyə edim ki? Ona görə də qızlar, mən 2-3 ildir ki, 2-3 ildir deyəndə, yəni 3 ildir də artıq 3-cü ilimizdir ki, evliyik və mən gördüyünüz kimi nə paylaşmışamsa, artıq hər ildə o cür edirəm və çox gözəl də alınır. Demək, mən bunu tam töküm, sonunda sizə qəşən göstərəcəm. Demək, qızlar, qəşən zoğalımı tökdüm. Əlimlə götürdüm, tökdüm ki, yəni belə dibində qalan su süzülməsin. Onu aş süzənlə də süzə bilərəm, amma inanın ki, çalışıram ki, çox qab kirlənməsin. Çünki yenə öz əziyyətini mən çəkirəm. Çəkiliş də üstə gələndə çox çətin olur. Uşa indidən hiss edirəm ki, ayaqlarım mənə bir siqnal göndərir ki, yavaş-yavaş mən uşa ayaq üstə dura bilmirəm. Gördüyünüz kimi, burada bir stakandan bir barmaq aşağı suyum var, amma bir damcısı saxlayacağım. Mən bunu tökürəm. Biraz da tökürəm. Aha, bu qədərini saxladım. Demək olar ki, yəni normal hər kəsin evində olan bir stakan, eyni stakanla bir stakan su tökdüm. Suyu niyə belə tökdüm qızlar? Pesoğun üstündən niyə tökmədim deyəcəm sizə. Çünki mən meyvəni aşağıdan tökürəm, yəni altdan. Üstünə də tökürəm pesoğu və qoyuram vamxodda, qəşəng. Orada yavaş-yavaş meyvə öz suyunu buraxdıqca şəkər də əriyir. Bu son dönəmlərdəki hansı ki vareniyalar paylaşmışam, hamısını eyni qayda ilə edirəm. Çox gözəl də alınır. Ona görə də suyu da şəkərin üstündən tökmədim. Promoy meyvənin üzərindən tökdüm ki, bunlar altda, belə deyim də, meyvə suyunu buraxan kimi o buxar, o istili şəkər də tez əridəcək. Və ondan sonra da neyirik? Qoyuruq. Qazımızın xodunu artırırıq. Güclü xodda. Və qoyuruq qaynamağa. Mən bunu belə altını kəsim. Sonraki mərhələlərdə artıq bilirsiniz də. Köpük də yığılır. Tərtəmiz. Və nisbətən də 1-5 dəqiqə tez götürürük. Çünki bu meyvə belə deyim də. Çox zoğal da qatılaşmağa meyilli olan bir variniya olduğu üçün. Ona görə də bir damcı tez götürmək lazımdır ki, zaman içərisində də onsuz da onun oduruluq yavaş-yavaş qatılaşmağa başlayacaq. Buna bütün çəkilişlərimdə deyirəm, qış hazırlıqlarımda. Bunda da deyim qızlar. Yəni, mən bunu edirəm və dediyim kimi də öz etdiyim işə də cavab deyəm. Ona görə də inşallah ki, bunu qəşəng edirəm. İnşallah ki, qışda hansı ki yayda etdiklərim nə varsa, qışda açıb yeyən zaman vloglarımda göstərəcəm ki, baxın, keçən yəni yayda hazırladığımın yəni nəticəsi. Çünki zaman içərisində o banka tədricən özünü tutmağa başlayır. Bişən zaman sizə bir başqa gələ bilər. Bankaya yığıldığı zaman bir başqa gələ bilər. Amma əsas məsələ onun qışdakı vəziyyətidir. İndi bunun altını, qazımın altını tam vamxoda qoyuram və qoyuram, qapağını örtürəm, qoyuram, qapağını örtən zamanda tez istilik, tez şəkəri əridir. Qızlar, baxın, qazanın qapağını götürdüm. Görürsünüz, bax, mən bunu deyirəm. Yəni, bu cür vamxoddadır. Şəkər biraz da əridikdən sonra tamam xodunu verəcəm və qoyacam bişməyə. Normalda yumuşaq olan meyvələrə qətiyyən su vurmuram.
Çünki öz suyu ilə yumuşaq olduğu üçün tez bişir. Amma zoğal biraz sərt meyvə olduğu üçün ona 1 stakan su tökdüm. Şəkəri ərisin, biraz da daha sonra vamxoda, güclü xoda qoyacağım və köpüklərini yığa-yığa bişirəcəm. Demək, qızlar, artıq mən zoğalımın altını söndürdüm. Çünki artıq bişdi, məni qani edir. Demək, götürürük suyundan, belə süzürük, belə deyim də, götürürük suyundan, belə tökürük. Tökdükdən sonra, belə görürsünüz, damcılar artıq yavaş-yavaş gəlir. Yavaş-yavaş süzülür və bu da o deməkdir ki, artıq varinyamız hazırdır. Dediyim kimi, həmçinin zoğal, ətli zoğallar adətən bişən zaman, belə deyim də, necə deyim də, çox hədsiz dərəcədə bişirsək, o xəmirləşməyə doğru gedəcək. Elə bir ki, yumuşaq bir parçalanacaq içi, hansı ki, uşa başlayacaq, necə deyim də, yapışqan olmağa. Ona görə biraz tez götürmək lazımdır, bütün varinyalara aid. Bir damcı, bir 5-10 dəqiqə tez götürülən zaman qışa qədər də o bankanın içərisində yetərincə qatılaşıb özünü tutacaq. İndi buradakı köpükləri tamam qəşən yığıram. Daha sonra bankalarıma yığacam və bankaları yığan zamanda hansı ki məndən maşınkayla necə banka qapağı bağlamaq olar? Baxın. Bu qapaqları necə bağlayırsınız? Bunu bir izləyicim soruşmuşdu. Ona görə elə o bankalara yığacam ki, göstərim bilməyən xanımlara ki, necə bağlamaq lazımdır. Deməli qızlar, gördüyünüz kimi nəhayət zoğalarımı bitirdim. İnanın, bu dəqiqə bir vəziyyətdəyəm ki, təsəvvür edin ki, bu dəqiqə evdə kondisioner yanmır. Kondisionerin yanmamağına da səbəb odur ki, neçə gün deyim, həftə deyim ki, işıqlarda belə necə deyim, zamkaniye eləyir işıqlar. Yəni, artır, azalır, artır, azalır. Hansı ki, nə isə evdə güclü olan bir şeylər də, tok bir şeylər də, qoşan kimi işıq uje özündə olur. Onun dərdindən inanın ki, kondisioneri yandıra bilmirəm. Çünki kondisioneri yandıran kimi kondisioner vapşi işıqla aləm qarışır bir-birinə. Bilmirəm, işığın mı gücü kondisionerə çatmır, yoxsa kondisionerin mi gücü işığa çatmır. Yəni, çox pis olur, qorxuram, evdə də tək oluram. İnanın ki, bu dəqiqə nə vəziyyətdəyim, çöldən, yəni küçədən od tökülür, sanki bir cəhənnəmdir. Evi desəz bərbad, üstə gəlir, düşünün ki, bu cür istidə evdə ventilator yoxdur, kondisioner yanlı, yəni işlədilmir, ocaqlar, ocağın üstündə bir tərəfdə yemək, bir tərəfdə varinya, bir tərəfdən çəkiliş, yəni bir tərəfdən inanın ki, bu dəqiqə nə vəziyyətdən bir göydəki Allah bilir, qorxuram qızlar kondisioneri yandırmağa, düzdür, ara bir yandırıram, məcbur qalıb. Amma çalışıram dözüm, çünki niyə? Qorxuram ki, laq kondisioner yansa belə, kondisioneri götürdüm, qoydum qırağa, vapşı işıqlar partlayar, aləm qarışar bir-birinə, qonşularda da liniyalar baxma hamıda eynidir. Elə onun qorxusu məni yəni, məhv eləyər. Onun dərdindən inanın ki, təsəvvür edin ki, istidə su tökə-tökə, tər tökə-tökə balon bağlamaq, banka bağlamaq nə deməkdir? Səhər-səhər biraz hava sərin idi. İnanın, elə sevindim ki, dedim inşallah ki, bugün belə keçər. Amma heç keçmir. Təsəvvür edin ki, özdə mən tərləməyən adamam. Yəni, məndə elə çox durum aşım, daşdım dərəcədə tərləmə olmasın. İndi bir tərəfdən iş, bir tərəfdən üstə gəl onun çəkilişi, kondisionerin elə olmağı, daha doğrusu işığın belə olmağı. Nəysə qızlar, inşallah ki, bugün bu çəkilişimi bitirib qurtara bilərəm. Gördüyünüz kimi burada bankalarım hazırdır. Üçünü bağlamışam.
biri qalıb. İndi birini də bağlayacağım. Qızlar dördü tam doldu. Necə lazımdır. Biri də bu cür doldu. Baxın. Yarı hissəsi belə deyim də şirəsindən, şərbətindən. Təbii ki, onu da atmadım. Çünki başqa mürəbbələr o qədər də lazım olmasa da bu qrip əleyhinə mürəbbələrin suları elə əsas vacibdir. İndi keçək sizlərlə birlikdə bu demək bankalarımızı necə bağlayırıq. Gördüyünüz kimi qızlar necə lazımdır doldurdum və biraz da gözləyin. Biraz da elə bil ki meyvələr suyu, şərbəti belə deyimdə meyvələrin üstündə olmalıdır. Fərqi yoxdur, hansı bankada olur olsun. Meyvə tərəvəz altda qalmalıdır. Su üzərində qalmalıdır. Yəni yemək bişirmisinizsə, tərəvəz altda qalmalıdır, yağı üstdə. Həmçinin də meyvə altda qalmalıdır, şərbəti soku da üstdə. Daha sonra geçen yığdım. Yığdıqdan sonra mütləq təmiz salfetkanı suya belə suyun altına belə keçirdib, qəşəng onu qatlayıb, kənarlarını tərtəmiz silirik. Banka balonda nə qədər gigiyenik qaydalara üstünü verirsə, bankanız uzun-uzun illər, təki Allah açıb yemək nəsib eləsin. Yəni, uzun-uzun illər qalacaq. Daha sonra götürürük heç istifadə olunmamış qapağımızı. Və bu qapaqları da videomun əvvəlində dediyim kimi çalışmaq lazımdır ki, imenini bu maşınkayla edəcəksinizsə, çalışmaq lazımdır keyfiyyətlisini almaq. Daha sonra gördüyünüz kimi qoyuruq üzərinə. Qoyduqdan sonra maşınkamızı əgər istifadə etmişiksə, baxın, istifadə etmişiksə burada durur. Bunu belə yavaş-yavaş açırıq. Açdıq. Tamam açdıqdan sonra bu hissə boş qalır. Baxın. Bu hissə boş qalır. Daha sonra qoyuruq tam üzərinə. Dediyim kimi bunu məndən bir izləyicim istəmişdi. Və bilməyən digər xanımlar üçün də paylaşmaq istədi. Daha sonra gördüyünüz kimi qızlar qoyduq. Qoyduqdan sonra bunu da tam axıra qədər vururuq. Özümüzə tərəf belə bura-bura tam sona gətiririk. Daha sonra qızlar belə qoyduqdan sonra istəsəniz 2 dəfə fırladırsınız. İstəsəniz 3 dəfə. Və bunu möhkəm etmək lazımdır. Ən yaxşısı da bu cür rahat olmur. Bu balonu, bankanı yerə qoyub, dizinizi yerə çöktürüb, belə ağırlığınızı bankanın, balonun üzərinə belə deyim də ağırlığınızı tökürsüz onun üzərinə, o zaman daha rahat bağlanır. Əgər yox, o cür etmirsinizsə, bu cür üst hissədə edəcəksə, möhkəm tutursunuz. Belə 3 dəfə çevirdikdən sonra bunu 2 dəfə 1, 2, 2 dəfə vururuq. Və sonra yenidən eyni təkrarlayırıq. 3 dəfə fırladırıq, 2 dəfə vururuq. 3 dəfə fırladırıq, 2 dəfə vururuq. Eyni ilə tam sona gəlib çatana qədər, hansı ki görəcəksiniz ki, uje maşınka getmir. O zaman demək bizim qapağımız, yəni bankamızın, balonumuzun qapağı çəkilib. Və bir şey demək istəyirəm. Tutalım ki, çəkdiniz. Biraz içinizdə biraz şübhə qaldısa, görəsən bağlandımı, görəsən bağlanmadımı, bu düşüncədə olacaqsınızsa, indi gözləyim mən bunu tez-tez çəkim, sonra bu düşüncəni fikrinizdən atmaq üçün, baxın, mən bunu uje dərinə getdikcə bunun getməyi çətinləşir. O zaman mütləq, yəni üstünə düşüb də edim olmaz. Allah uzaq eləsin, balon partlayar, bankanız partlayar. Yəni, pis-pis şeylər olar. Görsünüz, getmir də. Getməyəndən sonra eyni qayda ilə bunu yavaş-yavaş açırıq. Bunu buradan belə çıxartmaq olmaz, baxın. Çıxartmaq olmaz. Bunu mütləq belə açırıq. Açılan kimi
Gördünüz? Avtomatik boşaldı. Daha sonra ne inirik? Götürürük bunu. Baxın kızlar, indi bilmirəm siz oradan necə görəcəksiniz. Baxın bu hissələr. Bu balaca hissələr görürsünüz, yavaş-yavaş çəkilib. Əgər bu hissələr sizdə çox azdırsa, nə bilim 5-6 yerdədirsə, belə kip şəkildə deyilsə, o zaman təzdən maşınkanı götürüb bu hissəni. Belə. Boşaldırsınız, yenidən eyni qayda ilə 3 dəfə fırladıb, 2 dəfə vurursunuz. Tam sona qədər. Artıq ikinci, belə deyim, çəkilişdə heç bir problem qalmır. Sonra isə neynirik? Götürürük, yenidən bir təmiz bez götürürük və yaxud da əlimizlə də edə bilərik. Əgər əlin banka soyuqdursa, əlinizlə edə bilərsiniz. Əgər yox, banka istidirsə, o zaman bir salfetkanı yenidən suyun altından keçirdirsiniz. Və indi göstərəcəyim kimi edəcəksiniz ki, görək, axıtma varmı, yoxmu. Əgər axıtma yoxdursa, 3 gün ərzində bankada hər cürə dəyişiklik baş verə bilər. 3 gündən sonra o dəyişikliklər ortadan qalxıbsa, demək ki, bankanız artıq qışda saxlanmağa hazırdır. O dəyişikliklər də nədir qızlar? Bəzən olur. Bütün bankalarda. Hansı ki görürsünüz ki, biraz belə şariklər bankanın içində yaranıb, belə köpücüklər yaranıb. Bax, onları deyirəm mən. Əgər onlar varsa, ondan o dəqiq qorxmayın. Ta ki, bankanın qapağı üstə çıxmadığı sürəcə. Əgər bankanın qapağı üstə çıxmayıbsa və içərisində xırda belə yumru-yumru şariklər varsa, 3 gün müddətində gözləyin. Heç o 3 gün müddətinə də gözləmək ehtiyacı yoxdur. O bir saatda çıxıb gedir. Daha sonra təmiz bezimizi götürürük və dediyim kimi yaş edirik və indi mən getmirəm, dura. Balkan qabağına getmirəm. Təmiz qəşəng-qəşəng sildik. Sildikdən sonra götürürük bunu belə yıxırıq yerə. Yıxdıqdan sonra belə popoşkasına 1-2-3 popoşkasına vururuq ki, bu adətdəndir. Popoşkasına vururuq ki, qışa daha gözəl, daha sağlam qalsın. Daha sonra qızlar gördüyünüz kimi bunu belə fırladıram. Görsünüz, fırlatdıqca heç bir şərbət yerə axmır. Və bu da o deməkdir ki, bankamızın qapağı yaxşı bağlanıb. Baxın, görsünüz, mən belə etdikcə burada tumurcuqlar belə yaranır. Bilmirəm, oradan görürsünüz, görmürsünüz. Bunlar hamısı boş bir şeylərdir. Daha sonra nə edirik? Mən bunları etmişəm, ona görə bayaqdan yavaş-yavaş soymağa başlayır. Daha sonra bu bütün bankalara aiddir. İri bankaları, iri balonları, 3 kiloluq balonları belə yıxırsınız yerə. Və belə. Ancaq belə xırdaları, və belə. Xırdaları belə qoyursunuz. Və gördüyünüz kimi, bilmirəm, oradan görünür, görünür, görünür deyirsiniz. Görürsünüz, belə şariklər yaranır. Bu şariklərin yaranması normaldır. Çünki bir saat içərisində bu şariklər tamam aradan qalxacaq. Bunu qəşən qoyursunuz belə. Bir saat, iki saat, bir sutqa qalır. Daha sonra götürürsünüz qəşəng. Aparırsınız, qoyursunuz. Demək, qışlıq hazırlıqlarınızı hara qoyursunuz? Hansı polkanıza, şıqafınıza? Orada qoyub saxlayırsınız. Və onu qeyd etmək istəyirəm sizə. Qızlar, bu bankalar Sumqayıt bankalardır. Mən bilmirəm elə Sumqayıt Bakı. Yəni, mamam mənə demişdi ki, şəffaf rəngdə olanlar yaxşı bankalar olur, keyfiyyətli. Nə mənada? Hamısı keyfiyyətlidir. Sadəcə bu tünt rəngdə olanların demək olar ki, Sumqayıt istehsaldır. Qızlar, bu şariklər bunlarda da var idi təzə-təzə. İndi demək olar ki, artıq üstündən 10-15 dəqiqə keçib və gördüyünüz kimi heç bir şarik qalmayıb. Bunlar da tədricən ötüb gedəcək bunlar kimi. İndi baxın. Bilmirəm, oradan nə qədər aydın görəcəksiniz, yoxsa yox. Elə gözləyin, iki bankam var, burada sizə göstərim. Baxın, qızlar, görürsünüz, bu necə şəffafdır. Ancaq buna baxın, necə tünddür. Yəni, ona görə də bir az da düşünürəm ki, tüntlüyünə görə bir az da bankaları nəzərə almaq lazımdır. Burada da sizə göstərim.
Baxın. Və bu çox normaldır. Bəlkə kiməsə çox belə qatı gələr. Amma baxın qızlar, bundan artıq nə qədər duru götürmək olar axı. Çünki zaman içərisində bunun qatılaşmağı da var. Və mən bu 3 il ərzində öz təcrübələrimdən yola çıxaraq qərarı almışam ki, varinyanı bir 5 dəqiqə bişməyinə də belə götürməyinizə bir 5 dəqiqə qalmış, 10 dəqiqə qalmış, 10 dəqiqə çoxdur, 5-6 dəqiqə qalmış götürsəz, inanın ki, qışda belə tam kıvamında, tam yerində nə çox qatı, nə də çox duru olmayacaq bir şəkildə varinyanız alınacaq. Belə, inşallah ki, yetərincə başa sala bildim xanımlarımızı. Dediyim kimi, hər kəs hər bir şeyi rahat-rahat bilir. Bütün xanımlarımız, məndən də yaxşı bilən xanımlarımız var və məndən də qat-qat yaşda böyük olan xanımlarımız var. Amma bilməyən xanımlarımız da var, məndən yaşda kiçik olan xanımlarımız da var. İndi bunu da çəkəcəm. Ona görə də onlar üçün də paylaşım etmək istədim ki, hamımız öyrənək. İndi mən bunları hazırlayım, bunu da qoyum, hazırlayım, yəni çəkim ağzını qoyum kənara. Daha sonra keçək sezir salatın hazırlanmasına. Gördüyünüz kimi qızlar, yenə bir toyun salatını hazırlamışam. Sezar salatını sizlərlə dəfələrlə paylaşdığım üçün bunu tam detaylıqla paylaşmadım. İçinə gedən bütün ingredientlər burada artıq hazırdır, gördüyünüz kimi. Demək, və sosunu isə necə istifadə edirəm qızlar, yəni necə? Yeyən zaman götürürük, hansı ki nə qədər yiyəcəksə tarilkamıza, daha sonra tarilkanın içərisinə sosu töküb, elə qarışdırıb yeməyiniz daha yaxşıdır. Çünki tutalım ki, belə hazırlamışsınız, sosunu da tökdünüz, qarışdırdınız, yediniz, qalanı artıq qalan zaman orada bütün hər şeyin dadı duzu qarışacaq bir-birinə, amma yaxşı qarışmayacaq da, bütün sulanma verəcək, salatın dadını körləyəcək. Ona görə də belə hazırlayıram, yediyimiz zaman tarilkamıza çəkib, sosumuzu üzərinə töküb yeyirik. Və onu qeyd etmək istəyirəm ki, həm artım olaraq, həm də çox-çox ləzzətli olmağını istəyirsinizsə, Sezar sosunun içərisinə, əgər evdə Sezar sosu hazırlayasınızsa, təbii ki, ehtiyac yoxdur, zaten mayonezlə hazırlanır. Ancaq mənim kimi belə hazır soslardan istifadə edəcəksinizsə, tərkibinə gördüyünüz smet mayonezdən də əlavə edin. Həqiqətən də deyirəm, çox-çox dadlı olur. Hal-hazırda bunun içi doludur və belə biri, belə deyim, Sezar sosu da soyducudadır. Ancaq dediyim kimi, mən artım üçün yox, sırf ləzzət üçün belə qəşən bir-birinə qarışdırın. Çox dadlı və ləzzətli olur. Qızlar, salatım artıq hazırdır. Qoyuram kənara, gördüyünüz kimi. Zoğallarım da hazırdır qızlar. Bunların gözəlliyinə bir baxın, baxın, baxın gözəlliyinə. Onu qeyd edim ki, həqiqətən də bu bankalar həddindən artıq çox tünddür. Amma
yine de neyi istifade etme mecburiyetindeyim. Gördüğünüz gibi kızlar 3 dolu bankam, 4 dolu daha doğrusu banka çıktı. Biri de ki suyu ile birlikte çıktı. 3 kilo bank, belə deyim de, 3 kilo zoğaldı. 3 kilo zoğal, 2 kilo yarım şekerden bu gördüğünüz bankalar çıktı. Ve belə deyim kızlar, mən vlogumun davamını növbəti, yəni bu vlogun, bu çəkilişin belə deyim də davamını növbəti vlogda paylaşacağım. Səbəb isə odur ki, burada nə qədər gicdi durmağa çalışsam da, həqiqətən də çox yorulmuşam. Özdə mənim daimi izləyicilərim bilir ki, mən bir yerə gedib gələn kimi mütləq yatmalıyam, dincəlməliyam, özümdən asılı deyil, yorğun oluram. İndi təsəvvür edin ki, Vasmoya gedib, gəlib, bu qədər işi görüb və təsəvvür edin ki, bunu hələ bir çəkilişlə də görmüşəmsə, indi mənim halımı yəqin ki, azdan çoxdan təsəvvür edə bilirsiniz ki, mən nə vəziyyətdəyəm. Bu dəqiqə həqiqətən ayaqda güclə dayanıram. Ona görə də mən təzədən durub o biberi hazırlasam, piçeniya hazırlasam, düşünürəm ki, özümü çox-çox naqruzqaya salmış olacağım. Ona görə də qızlar, bu vlogu burada yekunlaşdırıb, inşallah o piçeniyanın bir də o, belə deyim də, piçeniyan qoyuram kənara, piçeniyi bu boy vaxtda hazırlayaram. Yəni, biber konservasının hazırlanmasını inşallah bu vlogu paylaşdıqdan sonra onu da, yəni çəkib, onu da sizlərlə bölüşəcəm. Ki, mənə də çox naqruzqa düşməsin. Həqiqətən də bunu mən nəyəsə görə demirəm. Mən bu yola çıxmışamsa, təbii ki, hər bir şeyin çətinliyini görüb çıxmışam. Yəni, necə görüb çıxmışam? Getdikcə çətinləşdikcə mən yenə də getməyə davam eləmişəm, yolumdan vazgeçməmişəm. İnşallah da Allah təki can sağlığı versin, keçmək fikrim də yoxdur. Sadəcə onu demək istəyirəm ki, həqiqətən də çox-çox çətin olur qızlar. İstər qış hazırlığı olsun, istər ev yığışdırmaq olsun, onu durub çəkilişlə etmək, tutalım ki, bir iş görəcəksinizsə, onu çəkilişlə edirsinizsə, çəkilişsiz edəndə 1 saat görəcəyiniz işi, çəkilişlə 2 saat, 3 saat, hələ belə deyim, əgər o işin üstü, o çəkilişin üstündə belə əsirsizsə, vapşi inanın ki, 4 saat, 5 saat vaxt aparır. Hələm-hələmdə belə qış hazırlıqları, ona görə də növbəti vloga saxlayıram. Buradan da bir şey qeyd eləmək istəyirəm, hansı ki vlog kanalları çoxdur. Və hər kəsin əziyyəti göz önündədir, hər kəsin paylaşımı da göz önündədir. Ola bilər hansısa kanal işlədən xanımlar, müəyyən xanımlar bir-birini izləməsin. Amma hər birimizin, yəni biz böyük bir ölkə olmadığımız kimi kanallarımız da belə böyük kanallar deyil. Azdan çoxdan hamı bir-birini belə əlaqə olmasa da, salam sağol olmasa da böyük ehtimalla kanallarımız, xüsusilə kanal işlədən xanımlardan söhbət gedir. Kanallarımız bir-birimizin qabağına çıxıb və nə qədər insan etiraf edə bilməsə də, nə qədər insan qəbullana bilməsə də, hər kəsin çəkdiyi əziyyət göz önündədir. Hər bir kəs, kanal işlədən hər kəs əziyyət çəkir. Amma müəyyən əziyyətlər var ki, elə insanların əziyyətləri var ki, onlar həqiqətən də bir insandan geridirsə, 15 insandan irəlidir. Bunu niyə dedim? Mən burada xüsusilə Evimin Səliqəsi adlı kanalı çoxlarımız tanıyırıq. Hansı ki, Natavan xanım adlı, Natavan adlı bir xanım işlədir. Gözəl xanım xatın və bizdən yaşca, mənim, yəni bəlkə də mənim mamamdan da yaşca böyükdür. Həqiqətən də, yəni onun çəkilişlərinin yanında mən demək olar ki, öz çəkilişlərimi də o çəkiliş kanalların içinə daxil edərək düşünürəm ki, Azərbaycanda Evimin Səliqəsi adlı, mən bu çəkilişi burada danışıram, amma Natavan xanımın bundan heç bir xəbəri yoxdur, bəlkə də heç vloga baxacaqmı, bəlkə də baxmayacaqmı, yəni heç bir xəbəri yoxdur mən bunu çəkdiyimdən. Sadəcə mən elə bir insanam ki, həyatı boyu yaxşı bir şeyə pis demərəm. Ki, bəzən elə insanlar gəlib mənim kanalımı elə kanallarla müqayisə edirlər ki, və mənə hansı ki, elə kanallarına primer gətirirlər ki, filan kanala baxıb vlog çəkmək öyrənin. Və inanın, sadəcə gülürəm ki, nə qədər kör ola bilərsən, nə qədər vicdansız ola bilərsən, nə qədər
haqsız ola bilərsən ki, sən yaxşını pisdən ayıra bilmirsən və pisi gəlib yaxşıya nümunə göstərirsən. Ona görə də mən düşünürəm ki, Azərbaycanın bunu niyə hara gətirib, bu qış hazırlığı ilə ki, vlog çəkilmə məsələsinə gətirib çıxartmaq istəyirəm ki, Azərbaycanda mənə görə bir nömrəli kanal sahibi, YouTuber deyək, blogger deyək, ürəyiniz nə istəyir deyə bilərsiniz. Evimin səliqəsi kanalıdır. Həqiqətən də Nataman xanım yaşına baxmayaraq, hicablı olmasına baxmayaraq ki, hansı ki çoxlarımız hicablı deyil və xüsusən də hicabda olaraq kanal işlədənlər işi daha çətindir. Düşünün ki, Nataman xanımın yaşı bizdən qat-qat böyükdür. Nataman xanım hicablıdır və o hicabla, mən misal üçün belə əllərim rahat iş görə bilirəm də. Təsəvvürün ki, hələ mən bu cür iş görürəm, nə qədər yoruluram, nə qədər isti olur, bugün mən nə vəziyyətdə bu çəkiliş etmişəm, bir Allah bilir. Ona görə də düşündüm ki, mən o birsiləri də etsəm, babşə mən yuxa çıxacam. Təsəvvürün bu dəqiqə necə istidir, mən yəni istidən nə vəziyyətdəyim. İndi düşünün ki, o hicabın altında dayanmadan neçə saat vlog çəkir və məsələ də orasındadır ki, o vlog, o iş də belə deyim, tam vlogu qoyum kənara, o iş əsil işdir. İstər mənim kanalım olsun, istər başqa bir sürü kanallar olsun, heç kimin adını çəkmək istəmirəm, bir sürü kanallar olsun, məncə biz kanal olaraq, xüsusilə Natavan xanımın, evimin səliqəsi adlı xanımın kanalından, kanalının yanında, çəkdiyi əziyyətin yanında, məncə, bizim əziyyətimiz bizə görə böyükdür. Hər kəsin əziyyəti hər kəsə görə böyükdür. Amma o xanımı xüsusi ilə vurğulamaq istəyirəm ki, həqiqətən də halal olsun. Yaşına görə, qapalıqlı olduğu halda o qədər çəkilişlər etməyinə görə, qapaq resimlərinə görə, yəni hansı ki videoların belə deyim də profil şəkillərinə qədər hər bir şeyi incəliklə, təmizkarlıqla, yəni bir effekt, bir defekt daha doğrusu tapmaq mümkün deyil. Ona bir xanım yazıbmış ki, YouTube sizdən sizlik deyil. Məncə o xanım heç Nataman xanımın əlinə su tökmək qabiliyyətinə belə malik deyil. Yəni heç onun xanımlığına belə onun xanı, o qadının onu kim yazıbsa, bilmirəm kim yazıb. Nataman xanım vloqunda qeyd etmişdi. Daha doğrusu 20-ci kanalın 20 min abunəsində qeyd etmişdi ki, bir xanım yazıb ki, YouTube sizlik deyil. Məncə həmin xanım heç Nataman xanımın yanından keçəcək dərəcədə xanımlığa malik deyil ki, hələ o boyda xanımın o boyda əziyyətini görməməzlikdən gələ. Paxıl ola bilərsiniz, içiniz biraz qurtula ola bilər, amma ən azından vicdan deyilən bir şey var, olmalıdır, haqq deyilən. Yaxşını pistən ayırmaq deyilən bir şeylər var. Ona görə də demək istədiyim odur ki, bu çəkilişlər hansı ki yayın günüdür, hər kəs özünə uyğun çəkilişlər edir və Natavan xanımın çəkilişlərinə həqiqətən də nə söz ola bilməz, nə bilmək, heç bir şey. Yəni, Allah onun canını sağ eləsin, inşallah. Danışanda da mənə o qədər şirin gəlir, danışığı deyir, planlarım var, arzularım var. Allah onun o canındakı enerjini ona çox görməsin. İnşallah balalarının toylarını görməyi nəsib etsin. Allah can sağlığı versin, uzun ömür versin. Bir-birimizin çəkdiyimiz əziyyətə dəyər verməliyik, hörmət göstərməliyik. İçiniz əgər mundardırsa, içiniz əgər nə isə həzm etmirsə, məcbur deyilsiniz həmin insana girib o pis yorumları yazmağa. Ən yaxşısı gedib öz dünyanızla, belə deyim də, cəbəlləşməyinizdir. Öz dünyanızla gedib mübarizə aparın ki, mən əgər pisi qoyub, yaxşını qoyub, pis tərəfə gedirəmsə, demək günah o yaxşıda deyil, günah mənim özümdədir. Dediyim kimi qızlar, xanımlar, həqiqətən də Nataman xanımın bu danışığından heç bir xəbəri yoxdur. Bilmirəm, vlogumu sona qədər izləyib bu danışığı görəcəkmi, eşidəcəkmi bilmirəm. Mən hər bir şey Allaha xatir edirəm və dediyim kimi də mənə görə kanallar içərisində ən üst nömrəli, ən birinci kanal evimin səliqəsi Nataman xanımın kanalıdır. Məncə çoxlarımız da bunu təsdiqləyərik.
nə qədər bəzilərimiz görməməzlikdən gəlsək də o boyda səliqəni, o boyda əziyyəti, o boyda parlaqlığı, işıltını işi görməklə deyil, o işdə işıltı olmayandan sonra onu istəyirsən nə qədər görsən gör. Nə qədər etiraf eləməsələr də bəzilərimiz, amma kör kör gör gör. Nəysə qızlar, bugün vlogumu artıq burada tamamlayıram. Bugün yetərincə bollu-bollu danışmışam. İnşallah biber konservasının vlogunu da çəkib bu vlogdan sonra onu paylaşacağım. Sizler için faydalı olacağını düşündüğüm bir vlogdur. İnşallah da faydalı olar. Mənim için əsas odur. Sevgiylə, həvəslə baxmaqdan əlavə nəyisə öyrənməyinizdir, nəyisə həvəslənməyinizdir. Və ona görə inşallah sizler için həvəsli, maraqlı, yararlana biləcəyiniz bir vlog olar. Növbəti vloglarımda görüşənə qədər özünüzə yaxşı baxın. Hələlik.